Bəli, sizin də qeyd etdiyiniz kimi Gürcüstan baş naziri İrakli Kabaxidze Azərbaycan prezidenti İlham Əliyevin dəvəti ilə ölkəmizdə səfərdədir və bir qədər əvvəl Azərbaycan prezidenti ilə Gürcüstan baş nazirinin iki tərəfli görüşü, təkbətək görüşü, daha sonra isə bu zalda mətbuat üçün açıqlaması oldu. Ümumiyyətlə, liderlərin mətbuatı açıqlamasının kontent analizini aparmalı olsaq və oradakı mövzuların təsnifləşdirməsini etməli olsaq, xüsusilə üç istiqamətin diqqət çəkdiyini deyə bilərik. Birincisi, iki tərəfli kontekstdə siyasi dialog, ikincisi, iqtisadi əməkdaşlıq əlaqələri, üçüncüsü isə nəqliyyat sahəsində xüsusilə əməkdaşlıq imkanları, eyni zamanda bu vaxta qədər əldə olunmuş nailiyyətlər və perspektivlər nəzərdən keçirildi. Azərbaycan prezidenti qeyd etdi ki, Gürcüstan baş nazirinin baş nazir seçildikdən dərhal sonra Azərbaycana səfər etməsi xüsusi əhəmiyyət kəsb edir, xüsusi diqqətə layiqdir və qeyd olundu ki, birgə səylər, bugün Gürcüstan və Azərbaycanın birgə səyləri nəinki iki tərəfli kontekstdə maraqlıdır, bütün region, o cümlədən Avrasiya üçün əhəmiyyət kəsb edir bu layihələr. Xüsusilə nəqliyyat sahəsində əməkdaşlıq üzərində dayanıldı və Azərbaycan prezidenti qeyd etdi ki, nəqliyyat infrastrukturu genişləndirilməkdədir və Bakı-Tbilisi-Qars layihəsinin yeni çağırışlara uyğun olaraq 1 milyondan 5 milyona qədər artırılması da bu əməkdaşlığın tərkib hissəsidir və bu tutumun artırılması Azərbaycan və Gürcüstanın mühüm bir layihədə əməkdaşlığını da möhkəmləndirmiş olacaq. Eyni zamanda Azərbaycan qazına tələbat artır. Avropada artıq Azərbaycanın qazının 8 alıcısı var, onlardan 7-si Avropa ölkəsi olmaqla və bu sahədə də əməkdaşlıq Azərbaycan-Gürcüstan bağlarını möhkəmləndirir. Eyni zamanda yaşıl enerji sahəsində əməkdaşlıq sahəsində mühüm nəticələr var. Məlum olduğu kimi 2022-ci ildə Buxarestdə imzalanmış müqavilə, saziş Azərbaycan, Gürcüstan, Macarıstan və Rumuniyanın yaşıl enerji sahəsində əməkdaşlığını nəzərdə tutur və Azərbaycan bərpa olan enerji ehtiyatlarının Gürcüstan vasitəsilə Qara dənizin dibindən keçməklə Avropaya çatdırılmasını nəzərdə tutur. Bu layihənin ilin sonuna qədər texniki, iqtisadi əsaslandırması sona çatacaq və yəqin ki, bundan sonra praktik işlər görüləcək. Bu məqam da Azərbaycan prezidentinin açıqlamasında yer alırdı. Eyni zamanda ərazi bütövlüyü və suverenliyə qarşılıqlı dəstək bu vaxta qədər müşahidə olunub və bundan sonra da həm beynəlxalq təşkilatlar çərçivəsində, həm digər platformalarda hər iki ölkə bir-birinin ərazi bütövlüyü və suverenliyinə dəstəyini nümayiş etdirəcək. Azərbaycan prezidenti qeyd etdi ki, bugündən başlanan şəxsi tanışlıq liderlərin möhkəm dostluğa çevriləcək ümid etdiyini bildirdi və bunu onunla əsaslandırdı ki, iki xalq arasında dostluq əlaqələri, dostluq münasibətləri bunun üçün yaxşı zəmindir. Azərbaycan, Gürcüstanın ən yaxın iqtisadi tərəfdaşlarından biridir. Ticarət dövriyyəsində Gürcüstanın ən böyük beşliyindədir və Gürcüstan baş naziri müxtəlif sahələrdə əməkdaşlığın şaxələndirilməsində maraqlı olduqlarını bir daha burada açıqladı. Belə, ümumilikdə mətbuatı açıqlamanın əsas istiqamətləri bunlar idi, ancaq müzakirələr davam edir təbii ki, Azərbaycan-Gürcüstan arasında və yəqin ki, növbəti buraxılışlarımızda bu müzakirələrin də detallarını daha geniş şərh etmək imkanımız olacaq.